Kaç adam tahmin eden bu? Elinizde mahkeme kararı var. Binəqədi rayonundayı qaynar xəttimizə Emin Quliyev adlı şəxs zəng edərək ona məxsus olan bax hazırda gördüyünüz bu obyektin rayon icra hakimiyyəti tərəfindən bağlanılması ilə bağlı təhdidlərə məruz qaldığını iddia edir. Səbəbi nədir? Niyə qapılar bağlanacaq? Obyektin fəaliyyətinin qarşısı niyə rayon icra hakimiyyəti tərəfindən alınmaq üçün bu qədər səy göstərilir? Elə şikayətçinin əvvəlcə öz dilindən eşidək. 153 kvadrat metr çıxarışla aldığım yerdir, keçən il almışam, təmir eləmişəm, xeyir şərəf eləmişəm, cəmaatın istifadəsinə vermişəm. Bu xeyir deməli bu il təmir edəndə bunun deməli ön tərəfdən qadın kişi yeri ayırmaq üçün qapı açmışam sənədli və bu sənədli açdığım üçün bundan sonra üstündən bir 2 ay, 3 ay keçəndən sonra icra hakimiyyətindən gəliblər ki, bu qapı boşluğu qeyri-qanuni asılıb. Bizə xəbərimiz olmadan asılıb. Binəqədi rayon icra hakimiyyəti. Gəldiyində də bura kərpiç döymüşdür ki, hörəciyi mən də onlara bildirdim ki, yəni məhkəmənin qətnaməsi, siz mənə bildiriş vermədən bu işləri eləyə bilməzsiniz. Onlar da dedilər ki, yəni eləyəcək 102-yə məlumat verdim, çıxıb getdilər. Məhkəmənin də qərarı olmadan yenə hədə qorxu gəlirlər, hər günkü gəlib hörəciyi, buranı, nə bilim, qıracaq qapı. Az keçmədi ki, əraziyə əvvəlcə sakinlər də toplaşdı. Onların iddiasına görə, Binəqədi icra hakimiyyətindən onlara deyilib ki, şikayətçinin obyekti restoran kimi fəaliyyət göstərəcək. Elə bu baxımdan da əvvəlcə səs-küy saldılar. Əslində isə obyekt mərasim evdir. Yəni, burada parti yox, yas mərasimləri keçirilir. Emin Quliyev də obyektin mərasim evi kimi fəaliyyət göstərəcəyini dedikdən sonra sakinlər ərazidən uzaqlaşdılar. Daha sonra isə əraziyə Binəqədi rayon mənzil kommunal təsərrüfatı birliyinin nümayəndələri gəldilər və sahibkarın obyekti üçün giriş-çıxış qapısını qanunsuz adlandırıb hasarladılar. Sən məndən icazə, mən icazəm var. Xaç edəm, təmin edəm bu. Əlinizdə məhkəmə qərarı var. Məhkəmə qərarı məhkəmədədir. Hələ 16-sı olacaq. Yəni 16-sı bildiriş gəlməyib. Bildiriş gəlməyibsə tembol edəsində qarşısını almaq qədər düzgündür. Öz başına qanunsuz iş görüb ona görə. 16-sı demir qərar verəcəklər. Qərar verər, gəlib biz özümüz dişilən. Ardınca Binəqədi rayon icra hakimiyyətindən bizə zəng edib kağız təklif etdilər. Onların təbirincə desək, nə qədər A4 lazımdırsa printerdən çıxarıb bizə verəcəklər. Biz isə bunun müqabilində bütün şikayətə, qanunsuzluqlara obyektivimizi bağlamalı və ərazidən uzaqlaşmalıyıq. Tamamilə qanunsuz bir hərəkətdir. Binəqədi icra hakimiyyəti və yaxud hər hansı bir digər icra hakimiyyəti gəlib mülkiyyətçiyə hər hansı bir şərt qoya bilməz. Mülkiyyətçi əgər bütün instansiyalardan keçibsə, həmin o qapının açılmasına icazə alıbsa, o qapının qabağında hər hansı bir hasar hörülə bilməz. Mülkiyyətçiyə tövsiyəm odur ki, korrupsiya idarəsinə zəng eləsin, şikayətdə bulunsun, yəni getsin, şikayət eləsin, müvafiq orqanlara və həmin icra nümayəndəsi cəzalandırılsın. Yəni, tamamilə qanunsuz bir hərəkətdir. Bir daha təkrarlayırıq. Aidiyyəti qurumların qərarı olmadan icra hakimiyyətinin hansısa obyektin qapısını kərpiclə hörməsi, ümumiyyətlə bağlanması qanunsuzdur. Aytən Sakitqızı, Məmmədvəli Zeynalxanov, APA TV.